Ailə hüququ haqqındaydı. Nümunəvi ailə, belə bir çıxış eləmişdik. Artıq 4-cü cüməmizdir bizim. Bu mövzunun ətrafında danışırıq, əlhamdülillah sənə. İslam dininin çox mühüm yanaşdığı mövzulardan biri ailə mövzusudur. Çox mühüm yanaşdığı mövzulardan biri ailə mövzusudur. Pak bir ailə tarixin nəbzini dəyişmək qüdrətinə malikdir. Tarixin nəbzini dəyişmək qüdrətinə malikdir. Biraz qabağa gedək, Həzrəti İbrahimin vaxtına çataq. Görürsən ki, İbrahim, Hacər, İsmail ailəsi, bu kiçik bir ailə, həc kimi böyük bir ayinin təməlini qoyurlar. Kiçik bir ailə, həc kimi böyük bir ayinin təməlini qoyurlar. Və orada olan ailənin fədakarlığı, ibadəti, itaəti tarixdə bir iz salır. İnsanlar sanki ora getməklə, İbrahimin, Hacərin, İsmailin izi ilə hərəkət edirlər. Bu bir ailədir, pak bir ailə. İbrahimdən bir sonra, bir az sonraya gəlirsən, Əhl-i Beyti görürsən. Əhl-i Beyt də bir ailədir. Və Peyğəmbərimiz də bu ailəni sevməyi bizə əmr eləyir. Bir fərdi yox, bir ailəni sevməyi bizə vacib eləyir. O ailəni sevin. Və həmən ailə, o ailənin içində Beysət var, Peyğəmbərimiz. Fatimiyyə var, Qədir-Xum var, Aşura var, Ərbəyin var. Hamısı yığışıb bir nöqtəyə. Bu ailəni sevdikdə, onların izi ilə getdikdə zühur gerçəkləşəcək. Gəlirsən, çatırsan, görsən, yenə də Əhl-i Beyt. Allah Əhl-i Beyti sevməyi bizlərə əmr eləyir. Bir az da yaxınlaşırsan, bu tərəfə gəlirsən, Aşuraya yetişirsən. Yenə də baxırsan, bir ailədir. Bacı, qardaş, övladlar, bacının övladları, qardaşın övladları, həyat yoldaşı. Yəni, Aşura ailəsi. Böyük bir ailə. Bir sözlə, Aşura ailəsi öz tohidi oxundan çıxmış bir dünyanın gedişatını dəyişə biləcək bir ailədir bu ailə. Bu ailə mövzusu bütün əsrlərdə mühüm mövzulardan biri olub. Bütün əsrlərdə. Ailələr dağıldıqca ictimai əxlaqın özü də böyük bir zərbə görür. Ona görə dinimiz bu qədər ailə mövzusuna diqqətli yanaşmağı, dəqiq yanaşmağı tövsiyə edir. Ailələr çox dağıldıqca bu bir xalqın faciəsidir artıq. Hərdən statistik o hesablamaları da baxsan, doğrudan adam üzülür həqiqətən. Ruhdan düşmək üçün demirəm, yenə də ailələr var ki, möhkəmdir, davamlıdır. Amma onun ətrafında nə qədər görürsən ki, ailələr var ki, heç nədən boşanırlar. Adi bir məsələlərə görə. Yəni, dözmək olardı, bəlkə də yaşamaq olardı, amma gözən rahat tələblik, mən rahat olum, öz həyatımı yaşayayım, bu xüsusiyyətlər, bu fikirlər və get-gedə cəmiyyətdə də adiləşmək, görsən, hətta boşanmağın təbliğ olunmasının özü, amma bu tərəfdən bu təbliğat bəzi insanlar edir, bir tərəfdən rahat danışırlar, bir dəfə mən bir nəfər çıxdı qabağımıza, gülə-gülə istəyir, biz boşanmaq üçün gəlmişik, mən elə baxdım bunlara, elə bildim, evlənmək üçün gəliblər. Öz-özümə saç-baş qaldım ki, bunlar boşanmağa gülə-gülə məhəlli boşanmaq üçün gəlmişik. Yəni, bu gülməli hadisə deyil, axı, bu faciədir də, bunun üçün ağlayarlar. Gör, nə baş verdi. Allahın xoşuna gəlmədiyi halallardan biridir. Talaq mövzusu, bir dənə baxın hədislərə. Ki, mən inşallah bu yazılara gəlib, nə qədər yazılar var önündə toxunum sizə. Allahın xoşlamadığı halallardan biridir. Və Ən axır həddiya. Gözün, ailə qurulur 5 aydan sonra talaq mövzusu girir. Bəyə boşanay. O, bir hələ bir dayandı, bir 6 ay keçmir üstündə məsələn.
Bu mövzu ki, ən axırda, baxın, Quranda bir mövzu var, Peyğəmbərə yaxınlaşır bir xanım, boşanmaq istəyirəm. Peyğəmbər əleyhi tövsiyə tələsmə, dayan, döz, olmaz. Yəni, ən axır həddi, görsən, ən axırdan birinciyə başlayır. Təəssüf ki, analar, atalar, rəfiqələr də, dostlar, qardaşlar bu mövzuda deyirlər, bir-birlərinə yanlış fikirlər deyirlər, yanlış təbliğatlar edirlər. Bəli. Ailə dağıldıqca, ailələr dağıldıqca ictimai əxlaqın özü də böyük bir zərbə görəcək. Yəni, bu, bunlar digər fəsadlara səbəb ola bilər. Mümkün də səbəb olsun. Və əziz Peyğəmbərimiz, müqəddəs dinimiz hətta gənc yaşlarda və gənclik baharında ailə qurmağı tövsiyə edir. Gənc yaşlarında. Peyğəmbər bir nəvər cavan çıxdı Peyğəmbərin qabağına. Gördü onu uzaqdan. Zahiri görkəmi çəkdi Peyğəmbəri. Peyğəmbər dedi, çağırın, o bura gəlsin, gəldi. Dedi, nə işlə məşğulsan? Dedi, yox, bir işim yoxdur. Dedi, evlisən? Dedi, yox. Dedi, ən yaxşı get. Ondan sonra dedi, səqata minəyini, gözümdən düşdü. Gözümdən düşdü o cavab. İndi ola bilər, müəyyən səbəblərdə yaş gecikər, insan gecə ailə qurar, bildimi? Amma bu, normal bir hal kimi ola. Vələ, bunu da tövsiyə eləyək ki, gec evlən, tez evlənəndə tez boşanarsınız, gec yaxşıdır. Yox, belə deyil. Doğru, dürüst ailə mövzusu ilə bağlı bilgilərə yiyələnsək, biraz fədakar olsaq, ailədə güzəşli olsa, rəhmət olsa, bu boşanmalar bu qədər çox almaz. Onun səbəbi tez evlənmə ilə deyil ki, gənc yaşların evlənmə ilə deyil ki, onun səbəblərini başqa yerlərdə axtarmaq lazımdır. Başqa yerlərdə axtarmaq lazımdır. Qərb təfəkkürü də budur. Əsasən deyir ki, nə qədər gec ailə qurulsa o qədər yaxşı. Get kariyera qur, işvi qur, tələsmə. Axı, ehtiyacları var bu cavanların. Deyir, inkar eləmirəm, ehtiyacları var. Amma ehtiyaclarını üzr istəyirəm sizdən, başqa yollarını ödəsinlər. Azadsan günahın sənə məhrum edir ki, get günah belədir. Din gəlir orada qadağalar qoyur, onun üçün o qadağa yoxdur ki, haram o mənada yoxdur ki. Ehtiyacı var, deyə ehtiyacı bir başqa yolla ödəsin. Hər iki tərəfə tövsiyəsi budur. Ona görə də nə qədər çəkil, yaş bu tərəfə çəkilsə, deyir, normal bir haldır. Bax, bu, ürək biri yandıran bir halda həqiqətən də. Bəli. Amma İslam dini, İslam dininin yanaşması gənc yaşlarında ailə qurmağa tövsiyədir. Və ailə hüquqları doğru dürüst tənzimlənməlidir. Bax, mühüm mövzu budur. İslam dini ailə hüquqları ilə bağlı xüsusi bir özünə xas yanaşması var. Təkcə orada haqlar deyil, əxlaq mövzusuna gəlir, girir içəri. Mənəviyyat mövzusuna girir içəri. Çünki hər şey haqqını inəməz. Ailə idarə deyil, keçən söhbətlərini demişəm. Ailədə bir əxlaq, hüquq, bunlar birlikdən eyni bir digərini tamamlayır. Özünə xas, spesifik yanaşması var. Və qadın və kişi hüquqlarına gələndə, din deyir, qadın və kişinin hüquqları eyni deyil. Eyni deyil, oxşar deyil. Amma necədir? Ədalətlidir, qarşılıqlıdır, biri digərini tamamlayandır. Bu, İslamın yanaşması. Eyni deyil. Amma biri digərini tamamlayır. Qarşılıqlıdır. Və bu qarşılıqlı haqlar insanların kamal yolunda hərəkət eləməsi üçün bir müqəddimədir, bir vasitədir. Bu, dinin yanaşmasıdır. Və din belə yanaşır, deyir, kişi və qadın bir növün iki sinifidir. İnsanlıq baxımından eynidirlər. Müştərək cəhətləri də var, üçüncü cümə xütbəm. Müştərək cəhətləri var. Amma deyir, kişi və qadın bir növün iki sinfidirlər. Fərqli növ deyirlər. İndi söz oyunu oynamayaq. Başa düşürsün, nə demək istəyirəm. Yəni, istəyirəm, deyir, müştərək tərəfləri də var, fərqli tərəfləri də var. Bir növün iki sinifi. İki sinif varsa artıq, ikilik varsa artıq fərq də var. Bu fəlsəfədə bir dənə qayda var. Belədir termin olaraq. İctimau misleyin mahalun. Bir dənə fəlsəfədə qayda. İki şey hər cəhətdən eyni olsun, qeyri-mümkündür. İki şey hər cəhətdən eyni olsun.
Bu iki olması üçün fərq olub ki, iki olub da. Hər cəhətdən eyni olsa bir olar da. Da bunun adı qadındır, bunun adı kişidir də. Deməli, fərq var da. Bax, bu çox şəffafdır. Qadınla kişi arasında bir fərq var. Bu mövzunu anlasaq, daha İslamın yanaşmasını da başa düşərik. Çox mühüm mövzudur. İslam bir fərq var. Fərq aydındır və şəffafdır. Qadınla kişi arasında fərqli keyfiyyətlər və özəl cəhətlər var. Qadında bir başqa cür, kişidə bir başqa cür. Elm də bunu sübut edir. Psixologiyada, biologiyada bu fərqlər işıqlandırılıb. Qadın və kişinin fərqləri. Alexis Carrel, belə bir alim, onun bir yanaşmasını deyim, deyil. İnsan orqanizminin hər bir hüceyrəsində onun cinsiyyətinin bir nişanəsi gizlənilib. Bu da bir qərb təfəkkürlü alimin fikri. Hər bir hüceyrəsində insan orqanizminin onun cinsiyyətinin bir nişanəsi var. Yəni, fərq var da demək istəyir. Fərqli cəhətlər var. Bu fərqlik, bax, bu sözə qulaq asın. Ki, mövzular həllini tapsın. Biraz ideoloji danışıramsa, yorulmayın. Bu fərqlik, bu fərqliliyin əsası yaranışın özəyində qoyulub. Allah belə yaradı, belə fərqlə yaradı bu xanımı və kişini. Nəinki sonradan yaranan bu fərqlər. Yəni, Allah özü belə yaradıb. Yəni, Allah özü gözəl yaradıb. Fərqləri özü yaradıb. Ki, bu fərqlər olsun ki, bir digərini tamamlasınlar. Nəinki bəzilən iddia elədiyi kimi ya, tarixi, coğrafi, ictimai amillərdən təsirlənib, xanım fərqli bir insana çevrilib. Yəni, qıraq təsirlər olub, xanımı xanım eləyib. Bir də belə bir ifrat yanaşma var, onu deyim sizə. İnsan qadın kimi dünyaya gəlmir, sonradan qadın olur. Bunları tuta bilirsinizsə, mövzu öz həllini tapacaq. İnsan qadın kimi də olmayıb, sonradan qadın olur. İctimai təsirlər, amillər, kənar və s. onu qadın edir. Yəni, bu nə deməkdir? Yəni, eynidirlər hər cəhətdən, eynidirlər. Bu, axı, göz qabağındadır, eyni deyirlər. Alimlər də deyir, yəni, müasir alimlər də deyir. Təkcə, bu, dinin deyil yanaşması ki, alimlər deyir, insanlıq baxımdan eynidirlər. Fərq var amma. Amma nəinki fərq bu cəhətə görə qoyulub, biri naqis, biri kamil? Yox. Müəyyən fərqlər var ki, bu fərqlər ikisi biri digərini tamamlayıb, hər ikisini kəmala tərəf çəkir. Allaha tərəf aparır. Qadına və kişiyə təsir var. Ən ifrat yanaşma idi, bayaq dediyim yanaşmaya. Yəni, qadın kimi doğulmur, sonradan qadın olur. Belə bir bənzətmə deyirlər. Deyirlər, müsbət mənada, kişi və qadını müxtəlif planetlərə oxşatmaq olar. Hərəsinin öz orbiti var. Müxtəlif planetlərdə hərəsinin öz orbiti var. Hərə öz orbit ətrafında hərəkət edir. Müştərək tərəfləri var, indi o planetlik baxımdan, insanlıq baxımdan. Amma fərqli tərəfləri də var. O oxdan çıxmamalıdır. Qadın özünü kişi kimi aparmaz, kişi özünü qadın kimi aparmaz. Qadındır, bunun öz orbiti var. Kişində bir, nədir? Kişi də gəlir bir özün... Kişi kim aparsın da? Qadın da görsən, hərdən gəlir, kişilərin elə görüşür, boşa şömsə, qıraqdan baxsın, öbürsə kişilərin, bax, qadındır sənə, o da yaraşmır, buna da bu yaraşmır. Deyir, axır uz zamanda hədisdə var, qadınlar özlərini, kişilərə, kişilər özlərini, bəziləri qadınlara. Bu, böyük bir bəladır da. Bəli. Nəticə, qadının təbii mövqeyinə qarşı diqqətsizlik. Yəni, onu Allah necə yaradıb? O nəzər almaq lazımdır. Ona olan diqqətsizlik onun hüquqlarının daha çox tapdalanmasına səbəb olar. Amma Quran və dinin yanaşması. Quran və dinin yanaşması xanımın o təbiətini nəzərə alıb Allah. Mükəmməl bir harmoniya var. Mükəmməl bir harmoniya var. Məsələn, kişiyə deyir ki, sən təkəbbürlü olma. Qadına deyir, təkəbbürlü olmaq sənə yaraşır. Biraz təkəbbürlü ol, naməhrəm müqabilində. Yaxşı? Qadına belə deyir, kişiyə belə deyir. Qadında biraz təkəbbürlü olar da, biraz naməhrəmli ilə məsələ rahat gəlsin. Yox, belə deyil. Fərqliliklər Allah qoyub. Və
qadının təbiəti ilə dinin buyruqları arasında bir harmoniya var, bir digər tamamlayır. Allah ki bunu yaradıb, qurban olum ona. Bilir də nə desə buna yaxşıdır. Məsələ budur bax. Nə desəm yaxşı olar. Yaxşı. İndi gəlin nəticə alaq. Nəticə budur. Təsəvvür edin, fərqlər mövcud. Kişi ilə qadın arasında fərqlər mövcuddur. Amma haqqlar eyni olsa nə olar? Fərqlər var, amma haqqlar eyni olsa. Oxşar olsa nə olar? Bu özü ədalətsizliyidir. Bunlar arası fərq var. Buna uyğun olmalıdır, ona da uyğun olmalıdır. Fərqlərə uyğun deyilməlidir. Onların da haqqını Allah özlərinə uyğun deyinir, bərpa eləyir yaradanımız. Məsələn, görürsən, ailədə kişinin boyuna düşən nədir? Nəfəqə deyirlər də, ailənin maddi ehtiyaclarını, məsələn, indi bir ehtiyacını danışıram elə, ödəməlidir. Qadının paltarı, yeməyi kim boyundadır? Kişinin boyundadır. Məsələn, deyir, səndən istək budur. Get ninə, qazan, gətir, xanım ninəsin, o əziyyətə düşməsin. Ondan Allah bu tələb istəyir. Qadından, məsələn, xüsusi Allahın nə istəyi var, bu qabaqları çatmalıyam. Övladın tərbiyəsində müğayət. Ən mühüm sənin vəzifən gözəl övlad tərbiyələmək. Ən mühüm vəzifələrindən biri. İndi bunun ətrafında başqa ictimai xidmətlər də ola bilər. Müəyyən çərçivə və s. qadağalar da öz yerində. Bunu çıxdım. Amma qadından daha çox bu, kişidən daha çox bu. Evin hüzurunu deyil, qadın daha çox təmin eləsin. Evin asayişini kişi götürsün boynuna. Bax, biri digərinizi tamamlayır. Nəfəqə də kim boynundadır? Nəfəqə, yəni ehtimadda ehtiyacılır, kişinin boynunda. Görsən, hərdən irad tuturlar ki, yoxu biz qadına fərq qoyublar. Bilirsiniz də, irs mövzusunda kişiyə düşür 3-də 2, qadına düşür 3-də 1. Düz deyil. Tutaq ki, belə deyək də, irs qaldısa qadına 3-də 1 gedir çatır, kişiyə 2-də qədər çatır, 3-də 2. Misal üçün deyək də, bir 12 manatı nəzərə al, misal deyirəm də, 12 az oldu. Hə, 12 manatın 3-də 2-si kişiyə düşdə nə qədər qalır? 8, 4-ü getdi düşdü qadına. Deyək, bu ədalətsizlik daxı. Yox, bunlar düz baxmırlar deyinə. Axı, biraz dərinə geçsi, mövzu dəyişir. 8 buna düşüb, 4 ona düşüb. Axı, kişiyə deyib ki, səndə olan pulun bir hissəsi özmündür, sonra da qalan... Qadın da dinləməlisən, maddi ehtiyacı ödəməlisən, onu salmalısan. Bu 8-in yenə də yarısı oldu məndə, 4-ü getdi ona da. Yenə düşdü 8 ona, 4-ü bizə düşdü, biz elə danışmırıq. Düz deyin. Bunu Əllamə Təbətavayı bir yazılan birində gətirmişdi. Hədi, İslam vəzivaqlar bir dənə hökmün götürürlər. Elə oradan tutub ki, məsələn, bəzi adamlar belə də xələ xoşdur ki, bir dənə səvvaqda. Sən belə doğrudan komplə bax, məsələ, görsən ki, problem yoxdur. Hər şey tamamlayır bir-birini. Sən bir hissəni götürüb izah verirsən. Tamamlayır bir-birini. Yaxşı. İslam deyir ki, fərqli cəhətlər var. Fərqli cəhətlər var. Bu fərqli cəhətləri bilsin. Məsələn, həm ideoloji tərəfini anlayarsan, həm də doğru dürüst yaşamaq üçün sənə nədir? Bir dənə zəmindir. Ailə doğru dürüst yaşaya bilərsiniz. Bir digərimizi anlayaraq yaşaya bilərsiniz. Əmir Ülümominin bir dənə mübarək hədisini deyirəm sizə. Deyir, ənnası ə'da'u lima cəhilu. İnsanlar bilmədiklərini düşmədilər. Bir-birini anlamırlar deyənə, fərqləri anlaya bilmirlər, bir-birini qırırlar ailədə. Bunlar bir-birini başa düşsəklər, bu qırğın düşməyəcək. Bəzi vaxtlar o düşmənçiliyin kökündə cəhalətdir. Bu, onun nə gözləntisi var, bunu anlamır. Bunun nə gözləntisi var, o anlamır. Və bu qırğın düşdü. Tamamlaya bilmirlər. Qadın elə baxır ki, məndə bu gözlənti varsa, kişidə də bu gözlənti var. Kişi də deyir ki, məndə o gözlənti yoxdur, söyləyəm, mən bunda da nə deyil. O qədər o gözlənti yoxdur. Yox, fərqlər var, fərqlər. Ümumiyyətdə, bu yaşayışımızda da bu çox mühümdür. Baxın, insan ətraf mühitdə iş görürsə, bir yerdə bir işləyirsənsə, xidmətin varsa, orada olan insanları da tanımalısan, fərqləri bilməlisən. Bir də müsahibə oxuyurdum, deyir, insanların 4-də 3-ü, yəni 75%-i, ömrünün 75%-i ünsiyyətlərdən keçir. Yəni, insanın bir ömrünün 75%-i nədən keçir? Ünsiyyətdən keçir. 4-də 3-ü. Yaxşı. Amma deyil, çox təəssüf olsun ki, 10% insanlar ünsiyyət qurmağa bilirlər. Amma çox faiz nə edir? Qaldı kənarda. Fikir vermirlər bunu özəyə.
Ona görə analar, atalar evlilikdən öncə bu mövzularla bağlı bala təlim eləsinlər, başa salsınlar. Qız övladı yola salırsan, bu kişilər də geçsinlər başa düşsünlər ki, fərdi həyatdan çıxır, müştərək həyata vəzifələr nədir? Bu mövzular haqqında nə edəsinlər? Biraz məlumatlansınlar, öyrənsinlər, analar övladlarına biraz başa salsın. Görsən, ana ilə ilk dediyi bu olur qızına ki, qaynanalı çox nə edəmək, üzv vermək ilə. Yəni, belə-belə söhbətlər edir. Buna başqa şeylər də başa sal. Buna başqa bir şeylər də izah verir. Fərqlər var, fərqlər. Məsələn, fərqlərdən birini deyim, çünki dedim axı fərqlər var. Baxın, fərqli cəhətlərdən biri deyir ki, psixoloqlarda deyir, din də təsdiq edir. Deyir ki, qadın daha çox diqqətə, ehtirama ehtiyacı var. Bu kişi qadın tərəf. Diqqət, ehtiram, məhəbbətə çox ehtiyacı var. Hədisə baxın, min əxlaqil ənbiya hubbun nisa. Peyğəmbərlərin əxlaqından bu idi ki, öz həyat yoldaşı nə edərdi? Sevərdi. Yəni, sevgisini göstərərdi və iqrar edərdi. Niyə? Çünki onun diqqətə, ehtirama daha çox ehtiyacı var. Amma kişilər daha çox nə ehtiyacı var? Sən mənə güvən. Məni qəbul elə, mənə təqdir elə. Kişinin ehtiyacı budur. Yəni, qadın bunu hiss etdirməlidir ki, mən sənə güvənirəm. Görsən, bir iş çıxanda mənim qardaşım daha yaxşı bilir. Belə edirsən, da bunu inirsən. Ürəyində saxlayır, belə yığılır bunlar. O, hiss eləsin ki, sən ona güvənirsən. Xanım bunu hiss elətdirsin. Və kişidə də əksinə, bu tərəfdən. Onu başa düşsün ki, onun diqqəti nədir? Diqqəti daha çox istəyəndir. Fikir versiniz, xanımlar, məsələn, elə şeylə yadda saxlayıblar ki, 20 il evliliyin üstündən keçir, görsən, gün gəldi, bilirsən hansı gündür bu, nə gündür? Bu gün tanış olmuşduq da birimizdən, yolda gördü birimizi. 20 il bundan qabaqca o günü inəyib yadda saxlayıb. Ta bu qədər belə şeylə xırda məsələ yadda saxlayıb, birimizi inəməyin, yormuyun. Baxın, istəklər var, amma biz iman da qatın ora, gözləntilərimizi də azaldın, həm xanım tərəf, həm kişi tərəf. Gözləntilər azalmalıdır. Amma o diqqət istəyir, ehtiyacı var, onu da nəzərə almalısın. Əleyhissalamdan bir söz deyim sizə. Deyir ki, xanım Fatimə çox əziyyət çəkdiyini gördü. Axırda dedi ki, Zəhracan, get Rəsul Əkrəmə yaxınlaş, yəni atava, deyən sənə bir xidmətçini inəsin, ayırsın. Yəni bir xanım da gəlsin. Yəni görürdü, çox əziyyət çəkir. Amma onu görsən, fikir verdi. Gələk, bunlara fikir verilsin dərdən. Deyir, xanım Fatimə getdi Rəsul Əkrəmə deyəndən sonra, Əmirül Mömin deyəndən sonra getdi, dedi. Peyğəmbər dedi ona ki, gəl, mən sənə bir dənə zikir öyrədim ki, o zikir elə daha bu xidmətçiyə ehtiyacı qalmaz. Nə zikir idi xanım Zəhra Salamullah Aleyhanın, o təsbihat zikri var, o zikir öyrətdi ona. Hədisdə var ki, namazdan sonra 34 dəfə Allah-u Ekber, 33 dəfə Əlhəmdülillah, 33 dəfə Subhanallah, hələ tərpənmədən o zikir öz namazı bitirəndən sonra, bir dənə də sonda La ilahe illallah di söz, Allah günahlarınızı bağışlayar. Bu xüsusiyyəti var. Həmən zikir orada Peyğəmbər öyrətdi. Əmirül Mömin amma təklif elə dedi, get Rəsul Əkrəmə dedi, diqqətə bax bu qədər. Diqqət bu qədər. Xanımın olan ehtiram bu qədər. Xanımda çünki bir dənə xüsusiyyət var ki, hamı ehtiram eləsə, həyat yoldaş edənməsə, görsən o deyil. Ondan gözləyir. Bir dənə yeməyə pişir, hamı desə qəşəyindir, bu deməsə, vəziyyət o deyil. O desin, yəni kişi desin. Ondan xüsusi gözləntisi var. O xüsusi ehtiram istəyir. Din nə deyir? Deyir, çalışın, özünüzü biri digərinizə əmanət verin. Əmanət verin. Xanım özünü kişiyə əmanət edir, kişi özünü xanım əmanət edir. Bu mənəvi kamal yolunda. Əmanət də iki cürdür. Görürsən, məsələn, bir nəfərə bir pulu versən, əmanət saxla, qaytararsan mənə. İkinci növ əmanət də budur ki, görürsən, gətirir uşağını bir nəfər ata verir müəllimə, deyir, əmanət verdim sənə. Amma ne cür əmanətdir? Yəni, bunun mənəviyyatı ilə məşğul ol, elmi ilə, təlimi ilə, tərbiyyəsi ilə məşğul ol, qaytar mənə. İkinci növ əmanət budur. Ailədə belə biri digərinə, xanım kişiyə özünü əmanət eləməli, kişi özünü xanıma. Bu mənada əmanət olsa, yəni ikisi də biri digərini kamallıq üçün çalışarlar. Görsə, məsələn, o ibadətdə biraz süslü gelir, narahat olar. Əsələ, qılır, süpü qılsın, mənim gözüm aydı, mən özüm. Yox. Bundan rahat olmalısan, izah verməlisən, başa salmalısan, hər işi qılmasın. Ya xanım məsələn görərsən, xanımı hicaba riayət eləmir, narahat deyil. Yox, baxı, bu yola çıxmışsınız mənəvi kəmal yox. Narahatçılığın olmalıdır, yoxsa yox. Narahat olmalısın. Bəli.
Deməli, nəticə alaq. Bugünkü söhbətimizi, gələn söhbətlərimizi davam edərik. Xanımlara müəyyən dönəmlərdə zülüm edilibsə, ki edilib, mən sizə deyərəm gələn söhbətlərdə, həqiqətən qadınlara zülümlər olunub. Edilibsə ki edilib, onu aradan qaldırmağın yolu haqların eyniləşdirilməsi deyil, hüquqların eyniləşdirilməsi deyil. Hüquqların bu mənada eyniləşdirilməsi özü də bir zülümdür. Çünki onlar qadın kişi fərqlidir, axı, necə hüquqlara eyniləşməlidir ki? Və bu nəticə verməz. Deyir, qaşı düzəldən yerdə gözü çıxartmaq. Düzdür. Müəyyən bədbəxtliklərdən xanımı xilas edirsən, amma başqa bir problemi ona arımağan edirsən. Bəli, xanımlara, qadınlara tarixən zülm olunub. Amma bu zülmün qabağını almaq üçün onların haqqları eyniləşsin, bu deyil. Haqlar ədalətlə qoyulmalıdır. Yəni, ikisinin özəl cəhətləri, fərqli tərəfləri, fərqli xüsusiyyətləri nəzərə alınmalıdır və ona uyğun olmalıdır. Və dinimiz də bunu bərpa edir. Bir dönəm olub ki, qadını insan bilməyiblər. Ki, mən inşallah onu qeydlərim var yazın. İnsan bilməyiblər. Yəni, kişi deyil insan, qadın insan deyil. Amma təəssüflər olsun ki, daha sonraki dönəmdə isə qadının qadınlığını əlindən alıblar. Bu da bir bəla. Bir vaxt qadını insan bilməsə, bir vaxt qadının qadınlığını əlinə alırlar. Amma şüara çox cazibəlidir də. Qadın azadlığı. Amma əslində onun əlindən böyük neymətlər alırlar. Böyük neymətlər alırlar. Bu söhbətimiz bugünlük bu qədər. İnşallah istədim belə nəticə alaq ki, qadın və kişi arasında fərqlər var. Bu fərqlər elə xanımın kişinin öz təbiətindən qaynaqlanır. Və bu fərqlilik nöqsan və kamal üzərində qurulmuyub. Yəni, biri naqis, biri kamal yox. Bu fərqlilik ona görə var ki, biri digərini tamamlasınlar, zövc olsunlar ailədə. Və biri digərini tamamlayaraq kamal yolunda hərəkət eləsinlər. Çünki fərqlilik varsa, hüquqların eyni olması özü bir zülümdür. Deməli, fərq olan yerdə fərqli də nə olmalıdır? Haqlar olmalıdır. Amma bu fərqli haqlar nə kişinin xeyrinə qoyulub İslamda, nə qadına. Nə kişi mərkəzidir, nə qadın mərkəzidir. Qarşılıqlıdır, ədalətlidir və Allah özü belə eləyib ki, bunlar Allaha gedib qovuşa bilsinlər. Bugünkü söhbətim bu qədər. İnşallah gələn söhbətlərdə davam edəcəm. Vəlhamdülillah, Rabbil aləmin. Allahumma inna nəsəluk və nədək. Bismikəl əziz əl-əzəm, əl-əcəl əl-əkrəm. Allah sənə verəm izzət və Cəlalığa, kərəmi və rəhməti və mərhəməti və məhəbbəti və bu əllər ki, sən dərgahı və qaldırmışıq. İlk əvvəl duamız, imam-ı zamanımızın zühurunu təcil elə. Bağışlamamış bizi bu dünyadan aparma.